Hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Belə bir 2 ailəyə yararlı, kupçalı, 6 otağa yararlı həyət ev çəkib sizlərə təqdim edirəm. Yuxarı mərtəbəsi tam təmirli formada təhvil verilir. Aşağı isə təmir olunmur. Öz istəyinizə uyğun olaraq təmir edə bilərsiniz. Kiçik bir məbləğ tələb olunur. Həmin məbləği qoyub bu hissəni, alt hissəni də təmir etdikdən sonra 2 ailə sərbəst şəkildə yaşaya bilir müstəqil olaraq. Çünki aşağının və üstün girişi çıxışı ayrıdır. Həyətyanı sahədə bu qaydadadır. Təmir eləsəz də, yəni maşın saxlamaq problemi olmayacaq. İki maşın da bu hissəyə sərbəst daxil ola biləcək. Kupçalı evdir. Deməli, geniş bir məhəllənin kənarında yerləşir. Evin çöl görünüşü bu qaydadadır, hörmətli izləyicilər. Baxın. Bütün təmir tikinti işləri yekunlaşıb alıcılara təhvil veriləcək. İdeal təklif olduğu üçün indidən sizlərə çəkib göstərirəm. Alt hissəyə baxın, mərtəbələr arası monolit betondur. Kombo aparatı orada quraşdırılacaq. Pilləkən də betondan yığılıb. 40-ın 40-a təməl üzərinə inşa olunub. Mərtəbələr arası monolit betondur. Ancaq kubikdən istifadə olunub tikinti zamanı. Tək divar və yaxud da kərpicdən istifadə olunmuyor. Eləyəcəyiniz nədir? Kiçik bir məbləğ ayırırsınız bu hissəyə. Ara kəsmələri eləyirsiniz və istipol eləyirsiniz. Əlavə heç bir şeyə ehtiyac yoxdur. O halda iki ailə sərbəst şəkildə, müstəqil şəkildə yaşaya bilər. Burada bir-birindən asılı olmayaraq. Yaxud da ki, bu ön tərəfindən də o hissəni, darvazanı o hissəyə sürüşdürmək də mümkündür. Pilləkənin o hissəsi məncə artıqdır. Darvazanı o hissəyə sürüşdürüb buradan kiçik bir obyekt də açmaq olar, istəyə uyğun olaraq. Masazırda yerləşir 6 nömrəli məktəbin sol tərəfi metroya gedən marşrut yolunun 100-150 metrliyindədir. Çöl görünüşü belədir, həyətyanı sahə bu qaydadadır. Burada bir neçə ev var, artıq əksəriyyəti satılıb, çünki yerləşməsi çox yaxşıdır. Marşrut yoluna qısa bir məsafədə yerləşir. Divar kağızlarda laminatlı qapılar hər biri işlənib alıcılara təhvil veriləcək. Hörmətli izləyicilər, əla təklifdir. İstifadə eləyin. Nömrəm 077 744 36 33. Evin qiyməti 76 min manatdır və bu qeyd etdiyim məbləğdən endirim olunacaq. Bütün təmir işlərinin davamı da həmin məbləğə daxildir. Dörd tərəfdən cüt kubiklə inşa olunub. Bura evin sanuzeli. Kupçalı evdir. Qazın, suyun, işığın fasiləsiz olduğu, mərkəz kanalizasiyasının fəaliyyət göstərdiyi bir ərazidir. Radiator xətləri çəkilib. Və su daimidir, hörmətli izləyicilər. Yəni su saatla, gündəlik və s. deyil. Hər gün mütəmadi olaraq, aralıqsız olaraq su gəlir və o cümlədən qaz və işıq. Burada evin zal hissəsi. Evin zal hissəsi də bu qaydadadır. Deməli 1.5 sotda inşa olunub. Tikili sahəsi 150 kvadrat metrdir. Altlı üstlü, bir mərtəbəsi 75 kvadrat metrdir. Qiyməti 76 mindir. Bütün əksi işlərin hər biri bu məbləğə daxildir. Əlaqə saxlamağı unutmayın. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.